Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında Mərkəzi Seçki Komissiyası sədri Məzahir Pənahov 76 saylı seçki dairəsinin 16 saylı seçki məntəqəsində müşahidəçi Jalə Bayramovanın döyülməsi ilə bağlı yayılan görüntülərə münasibət bildirərkən deyib. Mərkəzi Seçki Komissiyasının sədri qeyd edib ki, digər xanım müşahidəçiyə xəbərdarlıq edir ki, onu çəkməsin. Bu xanım isə çəkməyə davam edib. Belə olan halda mübahisə düşüb və həmin görüntü yayılıb. Sonra bütün dünyaya yayıblar ki, həmin xanımı döyüblər, şikayət ediblər. Bu da bütün dünyaya dezinformasiya yaymaq. Çünki vətəndaşın hüququ var ki, kimin onu çəkməsini istəməsin. Çəkilən qadın hüquq mühafizə orqanlarına müraciət edib. Onu çəkən xanımı qanunla cəzalandıracaqlar. Buna görə də qarşı tərəf qabaqdan gəlmişliyi edir, müxtəlif görüntülər yayır ki, güya xanımı döyüblər. Sözü gedən görüntüləri sizlərə təqdim edirik. Farkındadır.